Dövlət Təhlükəsizlik Xidmətinin Dövlət Sərhəd Xidmətində keçirdiyi əməliyyat nəticəsində saxlanılan vəzifəli şəxslərin adları müəyyənləşib. Dövlət Təhlükəsizlik Xidmətindən Kanal 8-ə daxil olan məlumata görə keçirilmiş birgə əməliyyat istintaq tədbirləri nəticəsində müəyyən edilib ki, Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin rəis müavini 2013-cü ildən 2020-ci ilin fevral ayına dək Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin rəisi vəzifəsində xidmət etmiş general-leytinant Nağıyev Əfqan Vəlioğlu və onun tabeliyində olan Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin vəzifəli şəxsləri Polkovnik Pənahov Nemət Hacıoğlu, Polkovnik leytinant Vəliyev Elçin Vagifoğlu, Polkovnik Əzizov Samik Yusifoğlu, Polkovnik leytinant Muradov Sakit Yusifoğlu, Mayor Namazov Müzəffər Qafiloğlu və digərləri qabaqçadan əlbir olan bir qrup şəxs halında vəzifə səlahiyyətlərindən istifadə edərək Xəzər dənizində balıq ovunun aparılmasına və dənizə balıq ovu ilə bağlı sərbəst çıxışlarına şərait yaradılması üçün bu fəaliyyətlə məşğul olan çoxsaylı Azərbaycan Respublikası vətəndaşlarından müxtəlif məbləğlərdə pulu rüşvət qismində istəməklə almışlar. İstintaq zamanı müəyyən edilmişdir ki, qeyd olunan vəzifəli şəxslər tərəfindən vətəndaşlardan rüşvət qismində tələb edərək alınmış külli miqdarda pul vəsaitləri hər ayın sonunda Əfqan Nağıyevə onun xidməti otağında təqdim edilmiş, Əfqan Nağıyev isə qrupun digər üzvləri arasında bölüşdürülməsi məqsədi ilə həmin yığılan pul vəsaitinin müəyyən faizini onlara geri qaytarıb. Məhkəmə qərarları əsasında Dövlət Sərhəd Xidmətinin adı çəkilən vəzifəli şəxslərinin xidməti otaqlarına və yaşadıqları ünvanlara keçirilmiş baxış zamanı onların qəbul etdikləri pul vəsaitlərinin məbləğlərinə dair müxtəlif qeydlər, ayrı-ayrı valyutalarda saxlanılan pul vəsaitləri, iş üzrə əhəmiyyət kəsb edən digər sənədlər və maddi sübutlar aşkar edilərək götürülüb.